Nətər oldu ara atar gittim. Ay, başımı dönürüm onun adını çəkmə. Qurban olaram sənə. Onun adını çəkmək. Ay, ağlı olanda araq içər, qurban olaram sənə. Ağla gəldin. Nətəri? Ağla gəldin. Hə. Sən inandırım, insanın əlində bir ölümə çarə yoxdur, qurban olaram sənə. Bir dənə ölümə çarə yoxdur. İradə lazımdır, iradə. Bir gecəcə axşam içdim, gördüm az qalırım, ölürəm. İstədim, skoraya zəng eləyəm ki, bəs gəlsin də. Sonra dedim, mən skora gəl, nə deyək, deyək, bu bədbax olur, bədbax içib ölür də. Öldüm yerə girdim, sən nə qardın? Arağı da, pivəni də, götdüm, bax belə, tulladım, dedim, içməyəcəm. İçmədim, 4-5 gün belə ürəyə məsli, dedim, xeyri yox, dedim, nə qədər sirsən, əs xeyri yox. O qədər səbəb. Sən inandırım ki, o qədər rahatlaşmışam ki, ağıl, deyirəm insanda, ağıl yaxşı şeydir ya. Gəl eşşək kimi işlə, daş, özünü daşın altında öldür, apar ver, zəhəri doldu qarnıma. O da sənin olmayan ağlını alsın. Yox, işmərim onu. İşmərim qardaş.